Bir pul nan edilen hörmete hörmet deme ey dost. Puldan paradan ötürü əbəs qəm yemə ey dost. Var dövlət üçün kim əgər əldən gedəcəksə, hər anı dönər büsbütün cəhənnəmə ey dost. Vicdan da ucuzmuş bəzi insanlar içində, gördüm satılır bircə gümüş dirhəmə ey dost. İnsan ilə insan kimi davranmalı insan. Amma nəsib olmur bu da tün hər kimə ey dost. Dünyada bircə nəfər səxavətdə tək olmuş. İndi yə kimin bənzəri var Hatəmə ey dost. Libas verilib ilk dəfə əncir ağacından. Həvva nənəmizlə babamız Adəmə ey dost. Qanun belədir, nicat heç kim heçinə aparmaz. Tüm lüt doğulan, lüt gedər o aləmə ey dost. Allah razı olsun.